Salam değerli izleyicilerim, hər vaxtınız xeyir olsun. Bugün sizinlə inanılmaz ləzzətli, dadlı, yumşaq çətələr hazırlayıram. Qaba 1 xörək qaşığı şəkər tozu, 1 çimdik duz, 2 xörək qaşığı un, 1 xörək qaşığı maya əlavə edirəm. İlk öncə quru ərzaqları bir qədər qarışdırıram, ardından 1 stəkan ilıqdan bir qədər isti su əlavə edib yenidən qarışdırmağa davam edirik. Mayanı tam həll etdikdən sonra üzərinə dəsmal salıb otaq temperaturunda 15 dəqiqə gözlədim. 15 dəqiqənin sonunda maya aktivləşdi. Üzərinə 1 stəkan ilıq süd, 7 xörək qaşığı şəkər tozu, 3 ədəd yumurta, yenidən 1 çimdik duz və öncədən ələdiyim 1 stəkan un əlavə edib qarışdırıram. Öncədən əritdiyim otaq temperaturunda olan 150 qram çərək yağı, 200 qram xama əlavə edib yenidən bir qədər qarışdırırıq. Alınan kütlənin üzərinə un əlavə edib xəmir yoğurmağa başlayıram. Əgər gözəl, yumşaq xəmirin alınmasını istəyirsinizsə, siz də mənim kimi unu birdən-birə deyil, az-az əlavə edərək xəmir yoğurmalısınız. Əvvəldə istifadə etdiyim 2 xörək qaşığı unu da nəzərə alaraq ümumilikdə 9 stəkan undan istifadə etdim. Ola bilsin sizdə bir qədər az, yaxud mənim istifadə etdiyimdən bir qədər çox istifadə olunsun. Daha 1 stəkan un əlavə edirəm və yenidən yoğururam. Gördüyünüz kimi ələ yapışan gözəl bir xəmir alındı. Bu arada un əlavə etmirik, sadəcə təxminən 1 xörək qaşığı duru yağ əlavə edib yenidən bir qədər yoğururam. Xəmiri toparlayıb üzərinə azca yenə də duru yağ çəkdikdən sonra üzərinə paket salıb isti yerdə mayalanmasını gözləyirik. Xəmir mayalanıb hazır olana qədər biz də içli üçün umac hazırlayaq. Qaba 1 stəkan yarım un, 1 stəkan şəkər tozu əlavə edib ilk öncə un və şəkər tozunu qarışdırırıq. Üzərindən 50 ml duru yağ əlavə edib umac hazırlayırıq. Əgər əlinizdə sıxdıqda umac bir yerə toparlanırsa, bu deməkdir ki, artıq hazırdır. Üzərinə təxminən yarım çay qaşığı sarkök əlavə edib yenidən umacı əlimizlə ovuşdurub hazırladıq. Xəmir yetər qədər mayalandıqdan sonra ilk öncə xəmirin havasını alırıq, xəmirdən maya qoxusu gəlməsin. Masanın üzərinə bir qədər un əlavə edirəm və xəmiri masanın üzərində bir yerə toparlayıb 2 hissəyə ayırıram. İki ədəd gündə hazırlayıram. Üzərinə yenidən paket salıb otaq temperaturunda 10 dəqiqə müddətində gözlədirəm. On dəqiqə keçdikdən sonra artıq çətəni hazırlaya bilərik. Gündən birini alırıq kənara, üzərinə dəsmal salırıq, üzəri qaysaq tutmasın. Və gördüyünüz kimi bir qədər yenə də masanın üzərinə un əlavə edirəm. Öncə əlimlə, ardından oxlovla xəmiri açmağa başlayıram. Çətənin xəmirini açarkən incə açmırıq, orta qalınlıqda olmalıdır. Əgər lazım gələrsə bir qədər un üzərinə səpərək açmağa davam edirik. Mayalı, yumşaq xəmir olduğundan rahatlıqla gördüyünüz qayda ilə açdıq. Qalınlığı da bu qalınlıqda olmalıdır. Üzərinə 1 xörək qaşığından bir qədər az çərək yağı əlavə edib hər tərəfə çatacaq şəkildə yayırıq. Hazırlamış olduğumuz umacın bir qismini gözəyarı üzərinə əlavə edirik. Əlimizlə hər tərəfinə yayaraq üzərindən həfif bastırırıq. Üzərindən bastırırıq ki, qatlayıb kəsən zaman içli kənarlara dağılmasın. Gördüyünüz qayda ilə qatlayırıq.
İstəsəniz bıçaqla, istəsəniz mənim kimi belə bir alətdən istifadə edərək hissələrə ayıra bilərsiniz. Təxminən 2 barmaq enliyində gördüyünüz qayda ilə kəsirik. Gözlətmədən soba tavasına yığırıq. Mayalı xəmir olduğundan üzərinə dəsmal salıb yenə də 30-35 dəqiqə müddətində otaq temperaturunda gözlətdim. Ardından bir ədəd yumurtanı çaldıqdan sonra üzərinə çəkib öncədən isidilmiş sobada 180 dərəcə temperaturda 30-35 dəqiqə müddətində nəzarətsiz qoymadan bişiririk. Bişməsi ilə bitməsi bir olan, pambıq kimi yumuşaq, məktəbli çantasına qoya biləcəyiniz ideal çətələrdən biridir. Sizlər buna bir növ bulka da deyə bilərsiniz. Kimə necə xoşdursa. İnanılmaz ləzzətli, gözəl bir çətədir. Nə qədər tərif desəm azdır. Sizlər də bu reseptdən istifadə edərək ləzzətli çətələr hazırlaya bilərsiniz. Dəyərli izləyicilər, əgər video sizlərə faydalı oldusa, kanala abunə olub videonu bəyənməyi unutmayın. Bu günlük bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.